zaman-zaman müzakirə olunan məsələlərdən biri də paytaxtın Bakıdan digər böyük şəhərlərə köçürülməsidir. Pandemiyadan sonra bu məsələ yenidən müzakirə oluna bilərmi? Bununla bağlı son xəbər aza danışan deputat Müşfiq Cəfərov bildirib ki, bu məsələyə baxıla bilər. Belə məsələlər ancaq ictimaiyyətdə müzakirə olunur. Bununla bağlı məsələ sosial şəbəkələrdə də müzakirə olunduğundan şahid olmuşam. Qeyd edim ki, məsələ hazırki dövrdə heç də asan deyil, çünki biz müharibə şəraitində yaşayırıq. Demək olar ki, bizdə münaqişə başa çatmayıb. Düzdür, keçmişdə belə bir təcrübə olub. Postsovet məkanında paytaxt Almatı şəhərindən Astanaya köçürülüb. Onlarda münaqişə olmadığına görə bunu asanlıqla ediblər. Bizdə isə bu məsələyə hər tərəfli baxılmalı və müzakirə olunmalıdır. Münaqişə başa çatmayana qədər hər hansı bir addımlar atılsa ciddi problemlərə səbəb ola bilər.